6 mart tarixində göy gürültüsü və ildırım çaxması ilə müşahidə olunan yağış və dolu yağması nəticəsində bəzi evlərə ildırım düşüb və nəticədə elektrik avadanlıqları sıradan çıxıb. Rayonun Baltalı kənd sakinləri Rıza Lətifov və Muxtar Osmanova məxsus evlərdə elektrik avadanlıqları yararsız hala düşüb. Elektrik sayğacında yaranan problem nəticəsində ev sahibləri işıqsız qalıblar. Xoşbəxtlikdən xəsarət alan olmayıb. Qozu vurub bildirim. Oradan çıxdım, kuxnaya girdim, gördüm ki, kuxnu rəzəskalara yanıb. Bu köldəyi kabelim yanıb, sayğacım yanıb, bundan sonra xaldendikim yanıb. Baltalı kəndinin icra nümayəndəsi məsələdə məlumatlı olduqlarını bildirib. Yaxın vaxtlarda evlərin elektrik enerjisi ilə təmin olunacağını vurğulayıb. Gedib evlərə baxış keçirmişik. Bu barədə də lazımı yerlərə məlumat vermişik bizdən yuxarı orqanlara. Onlar da söz verib ki, gəlib baxış keçirib, nəsə bir nəticə yəqin gəldi olunacaqdır. Qeyd edək ki, Şəki Regional Hidrometeorologiya Müəssisəsindən verilən məlumata görə bu cür hava şəraiti martın 8-i günorta saatlarına kimi davam edəcək. Bu müddət ərzində isə rayonda leysan xarakterli yağıntıların olacağı və bəzən də bu yağıntının dolu ilə müşahidə edilə biləcəyi bildirilib. Həmçinin bəzi ərazilərdə yağıntının intensivləşəcəyi, hətta sulu qara çevriləcəyi qeyd edilib. Anar Nağıyev, Nuran Əskərova, Təbriz Zəkəriyyəbəyli, Şəki. Davam edirik. 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə İsmayılıda şəhid ailələri ilə görüş keçirilib. Görüş iştirakçıları bayram münasibəti ilə təbrik edilib. Son illər ölkəmizdə